Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün FNK adlı kitabımıza baxacaq, onu incələyəcəyik. Yeni kitabımız 2024-cü ilin aprel ayının sonları, mayın əvvəllərində nəşrə verildi və Şomater Kollecin Pedagoji Şurası müvafiq iclasının qərarına əsasən buna nəşr hüququ verilmiş bir kitabdır. Biraz uzun müddət bunun üzərində işlədik və artıq sizlər üçün tam hazır vəziyyətdə satışa təqdim eləmişik. Eləcə də FM1 adlı kitabımız var idi 2023-cü ildə bildiyiniz kimi. O da satışdadır. Eləcə də 2023-cü ildə Arşun Malan Operettası Fortepiano üçün, Fortepiano və Nağara üçün işləmə adlı kitabımız da var. O da satışdadır. Arşun Malanda bütün Arşun Malan Operettası köçürülmüşdü. Demək olar ki, orada olan bütün əsərlər, 1-2 əsərlər, ritm kissələri olmadığı üçün istisna olmalı qeydlər aparılmışdı. Eləcə də FM1 kitabımızda bir çox əsərlərə toxunmuşduq. Orada asanlaşdırılmış versiyalar var idi. Eləcə də çətin versiyalar. Burada da asanlaşdırılmış versiyalı əsərlərimiz var. Ümumiyyətlə, gəlin bu kitabı incələməyə çalışaq. Kitabımızın ilkin görünüşü budur, ilk səhifəsi və burada da qeyd olunub. Bu dərs vəsaiti uşaq incəsənət və musiqi məktəbləri, musiqi və ya musiqi yönümlü kolleclər, eləcə də ali təhsil müəssisələrinin bakalavr və magistr tədris planı üçün tərtib olunmuşdur. Burada görürsünüz Azərbaycan dövlət himni və sonra müəlliflər Cəfər Hüseyn Ədalətoğlu, yəni mən Şomater Kollecin Nağara müəllimi, Əcəd Mədiyyət və İncəsənət Universitetinin Nağara ixtisası üzrə müəllimiyəm. Eləcə də Səmədova Çinara Oktagözü, Şomater Kollecin Kasemestr müəllimi, redaktorumuz, rəyçilərimiz, hamısı Nağara ifaçılardır. Xəyal müəllim, Azər müəllim, Vahid müəllim, Seymur müəllim. Ön söz və zər musiqi alətləri haqqında Wikipediyadan informasiyalar, Nağara haqqında informasiyalar, Nağara not sistemində işlədilən qrafik şairlər haqqında informasiyalar, daha sonra notlar haqqında məlumatlar qeyd olunub geniş şəkildə, sonra notların bölünmə cədvəli göstərilib, xanə haqqında, xanə ölçüləri haqqında informasiyalar, daha sonra bilməli olduğumuz informasiya, templər, terminlər və işarələr, dinamik işarələr haqqında, baxın, kitabımızda bunlar yer alıb. Bəzi önəmli izahlar və açıqlamalar, burada piano, pianissimo, mezzo piano, forte və s. Bilməli olduğumuz məlumatlar var. Temp nədir, vurğu nədir, tembr nədir, repriza nədir, volta nədir, segno, coda nədir və geniş infolar var. Vəzin nədir, nöqtə nədir, vəzin artıran işarələrdə vəzin və vəzin artıran işarə nöqtə nədir, liqa nədir, fermata nədir. Daha sonra isə əsərlərimizin təhlilləri gəlir. Hər bir əsərin bir səhifədən ibarət təhlili var. Onun ifa olunması, onun bəstəkarı haqqında bütün əsərlərə toxunmuşuq. Hər əsər haqqında bir səhifədə olsa qısa bir məlumat yerləşdirməyə çalışmışıq. Həm ifa xarakteri, həm ifaçılıq xüsusiyyətini daha da puxtələşməsini nəzərə alaraq. Çünki hər adam bilmir bu əsər necə çalınma, necə ifa olunma. Ona görə biz izah eləməyə çalışmışıq. Gəlin gedək mündəricata baxaq. 131 səhifə, 131-ci səhifəyə gələk. Aha, mündəricat. Qeyd olundu bəzi önəmli izahlar filan. Gəldi Vars Emin Sabitoğlu 36-cı səhifədə və sadəcə Nağara partiyası da var. Gəlin baxaq, baxın, sadəcə Nağara 41-dədir, 36 özüdür. 36-ya gedək. Vars bizim Cəbiş müəllim filmindən. Baxın, gördünüz, fortepiano ilə Nağara partiyası bir yerdədir, yəni partitura şəklindədir. Daha sonra isə sadəcə Nağara versiyası Nağara ifaçıları üçün belə ayrıca göstərilmişdir. Bütün yer alan əsərlərin sadəcə Nağara versiyaları yerləşdirilmişdir. Sonra növbəti əsərimiz Takkada. Aha, buradan gəlin oxuyaq. Takkada, Fikrət Əmirovun Takkada əsəri 43-cü səhifədə. Gördüyünüz kimi, sadəcə Nağara versiyası da sonra yer alır 47-də. Sonra asanlaşdırılmış versiyası var 49-da. Daha sonra asanlaşdırılmış versiyanın da sadəcə Nağarası, yəni sadəcə Nağara hissəsi yazılmışdı. Sonra Slavyanla vidalaşma, Slavyanla vidalaşma Nağara hissəsi, Bella Ciao İtalyan xalq mahnısı 61-də. Eləcə də sadəcə Nağara versiyası 67-də, Məhəbbət rəqsi Fikrət Əmirov 70-də, Məhəbbət rəqsi Fikrət Əmirov sadəcə Nağara versiyası 77-də, Tarantella İtalyan xalq musiqisi 80-də, onun sadəcə Nağarası 85-də, asanlaşdırılmış versiyası 87-də, asanlaşdırılmış versiyasının da sadəcə Nağarası 93-də yer alıb. Daha sonra Marş Fikrət Əmirov, eləcə də onun Nağara versiyası sadəcə, Təkcə Ümid Qalsın Emin Sabitoğlu 98, Təkcə Ümid Qalsın sadəcə Nağara versiyası 104-də, Pyotr Çaykovski Trepak əsəri 106-da, Pyotr Çaykovskinin Trepak əsəri sadəcə Nağara versiyası olaraq 113-də, FN miximiz, hər bir FN-ə məxsus mix var, bu FN2 olduğu üçün FN Mix 2 116-da, sadəcə Nağara versiyası 126-da, istifadə olunan ədəbiyyat siyahısı qeydi aparıb belə. Biz bunları, biz burada olan əsərlərə dinləyə bilərik, qulaq asa bilərik, bunlar haqqında məlumatlana bilərik. Necə səslənir, necə ifa olunmalıdır barabanlı versiyasında, yəni kompüter ifalarını mütləq ki yerləşdirəcəyik. Gəlin kompüter ifalarını necə tapa bilərik, necə oradan əsərlərə qulaq asa bilərik, gəlin onun haqqında sizə məlumat verim. Bunun üçün bizim YouTube səhifəmizə getməyiniz mütləqdir.
YouTube səhifəmizə keçmək üçün yazırıq istənilən browserda YouTube, kəsir qoyuruq. Ora qeyd edirik ət işarəsi Cəfərli Hüseyin. Daha sonra enter. Və keçirik bizim səhifəmizə. Bizim səhifəmizi gördüyünüz kimi gəlirik playlistə, yəni mahnı siyahlarına. Playlistlərdən baxın FN2 dərs vəsaiti adlı bir playlist var və onun içində hal-hazırda bir dənədir və bütün videolar yerləşdiriləcək gün ərzində. Yəni siz baxanda burada bütün videolar olacaq. Onun içərinə girəcəksiniz və onun içində olan melodiyanı dinləməyə başlayacaqsınız və necə ifa olunduğunu da görəcəksiniz, məşqləri deyə biləcəksiniz. İstədiyiniz əsərlərin burada olub-olmadığını, istədiyiniz xarakterlərin olub-olmadığını da biləcəksiniz. Yəni belə. Burada indi görürsüz bir dənədir sağda. Burada bütün əsərlər yer alacaq, zamanla hamısını yerləşdirməyə çalışacağam. Yəni bu siz bu video baxanda onlar hamısı artıq orada olacaq. Belə. Hər kəsə uğurlar növbəti dərslərdə, növbəti videolarda görüşmək ümidi ilə. Özünüzə müğayyət, Allah əmanət.